ARB TV-nin Boşanlar proqramının növbəti qonağı ifaçı Xəyalı Manaflı olub. Müğənnə ağır depressiya yaşadığı zamanlardan danışıb. Həmin dönəmdə üst-üstə gələn çox şeylər oldu. Çəkim 42 kiloqrama qədər düşmüşdü. Bütün günü evdə yeyib içirdim. Həyata marağım itdi. Hər kəsdən uzaqlaşdım. Burada həm şəxsi, həm də sənət məsələləri var idi. Dostlardan riyakarlıq gördüm. Tanıdığım və tanıdığımı zənn etdiyim insanlardan zərbələr aldım. Bütün bunlar bir ilin içərisində baş verdi. Bu hal 2 il davam etdi. Ailəm də mənimlə bərabər dərin depressiyada idi. Toyum olacaqdı. Bütün Azərbaycanın gözü bizdə idi. Toyuma 20 gün qalmış, hər şey səbəbsiz yerə dağıldı. İşdən səbəbsiz çıxarıldım. Haqsızlığa uğradım. Dərindən dərinə düşündüm. Bu üzdən bilinmirdi. O dönəm efirə çıxırdım. İndi həmin link yazılarına baxanda görürəm ki, üzümdə heç bir yaşam simptomu yoxdur. Özüm-özümə nifrət edirdim. İntihara cəhdlərim oldu, amma boşa çıxdı. Özümü o durumdan çıxarmağa çalışdım. Psixoloji kitablar oxumağa başladım. Məni o durumdan çıxaran kimsə yox idi. Başa düşürdüm ki, insan həyata tək gəlib tək də gedəcək. Amma yaxşı ki, bütün bunlar keçib getdi. Hərçənd həmin illərdə vaxt keçmirdi.